Kriminal alemde Lotugli adıyla tanınan Nadir Səlifovun cənazəsinin Azərbaycana gətirilməsi istiqamətində iş aparılır. Bu barədə publikaza kriminal avtoritetin ailəsinə yaxın şəxslər bildiriblər. Qeyd edilib ki, cənazənin Türkiyədən şəxsi təyyarə ilə gətirilməsi və dəfin mərasiminin Bakı şəhərinin Sabunçu rayonu ərazisində keçirilməsi nəzərdə tutulub. Cənazənin nə vaxt gətiriləcəyi, dəfin və yas mərasiminin hansı şəraitdə keçiriləcəyi ilə bağlı hələlik dəqiq məlumat yoxdur. Qeyd edək ki, Səlifov ötən gecə Antalya'nın Serik kəsəbəsində yerləşən otelin restoranında şam yeməyi zamanı güllə ilə başından vurulub. O, xəstəxanaya çatdırılsa da həyatını xilas etmək mümkün olmayıb. Qətli törədən şəxsin Lotugulinin yaxın çevrəsindən olan Xan Əhmədlinski olduğu bildirilir.